Vətən müharibəsi şəhidi Ruslan Qabiloğlu İdrisov. Qürbət cənnət olsa da, ölməyə vətən yaxşı həqiqətinin canlı timsalı. 2002-ci ilin 6 iyun tarixində Ukraynanın Odessa şəhərində doğuldu. Amma vətən uğrunda öz canından keçərək 2020-ci ilin 28 noyabr tarixində Sultanlıqa kənd qəbristanlığında torpağa tapşırıldı. Suqovşanın erməni təcavüzkarlarından azad edilməsi uğrunda aparılan döyüşlərdə qəhrəmancasına şəhid olan bu iloğlumuz şərəfli bir tarix yazaraq özü tarixə çevrildi. O, ölümündən sonra vətən uğrunda Suqovşanın azad olunmasına görə və cəsur döyüşçü medallarına layiq görülüb. Qeyd edək ki, Ruslan İdrisovun şəhadətinin 2-ci il dönümü münasibəti ilə Sultanlıqa kənd qəbristanlığında onun məzarı başında anım tədbiri keçirilib. Tədbirdə şəhidin anası Səfaya İdrisova, qardaşı Əlican İdrisov, dayısı Zəfər Həmidov, qazilər, Qəbələ şəhid ailələrinin üzvləri, ruhanilər, habelə Qəbələ rayon icra hakimiyyəti başçısının Sultanlıqa kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Eyyub Aliyev, Azərbaycan Qızıl Aypara Cəmiyyəti Qəbələ rayon bölməsinin sədri Sədaqət Bayramova, Zarağan kənd 2 saylı tam orta məktəbinin direktoru Əfsər Cəlilov başda olmaqla məktəbin pedagoji kollektivinin bir qrupu, o cümlədən direktor Adilə Əliyeva başda olmaqla Qəbələ şəhər Əfqan Abdurrahmanov adına 3 saylı tam orta məktəbinin, həmçinin Qəbələ şəhər 4 və 5 saylı tam orta məktəblərinin bir qrup müəllimi, eləcə də Qəbələ şəhər Əfqan Abdurrahmanov adına 3 saylı tam orta məktəbinin Rus bölməsinin Ruslan İdrisov adına 3C sinifində təhsil alan şagirdlərin valideynlərindən Ramila Qulyeva, habelə Qəbələnin Səsi Ədəbi Məclisinin üzvləri, qanun keşiyində qəzetinin müxbiri Simuzə Mustafayeva, Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi Sabitlik və İnkişaf Mərkəzinin Qəbələ bölməsinin rəhbəri Təranə Alməmmədova, yerli ictimaiyyət və media nümayəndələri iştirak ediblər. Öncə şəhidin məzarı üzərinə güllər qoyulub, sonra tədbirin aparıcısı Mehman Şəfiyev şəhidin ruhuna dua oxuyaraq giriş sözü ilə çıxış edib. Ardınca Qurandan tilavət etmək üçün Mirzəbəyli kənd dini cəmasının sədri İmam Elgün Mehrəliyevə söz verilib. وما جعل عليكم في الدين من حرج ملة أبيكم إبراهيم. Sonra Sultanlıqa kənd Cümə Məscidinin imamı Mahir Sabitov və Qəbələ şəhər Cümə Məscidinin imam müavini Salih Şirinov Quran tilavətini dualarla tamamlayıblar. Ardınca şəhidin valideyni Səfaya İdrisova çıxış edərək anım tədbirində iştirak edən hər kəsə təşəkkür edib və oğlunun vətən qarşısındakı xidmətlərindən qürur duyduğunu bildirib. Kim balamı yad edib gəlirsə Allah köməklər olsun, siz də sağ olun. İmam bəyim, sağ olun. Sadə erməni, heç nə bizi təqdim olmadınız. Həmişə bir yerdə orada, soyuq deməklər, qar deməklər. Çox sağ olun, köməklər. Allah şəhid, bacılarımıza da büyük səbirlər bilirsin. Sonra anım tədbirində iştirak edən şəhid valideynlərindən Şəhla Şirinova, Fəzilə Əmrəslanova, İlmira Abdurrahmanova, Müsailə Üzeyirova, Hüsniyə Qurbanova, Qızbəs Musazadə və Cəlil Xeyirbəy də çıxış ediblər. Ruslan, səni igid kimi vəsf etməyən dilə lənət. Hünərindən söz açanda bəmə düşən zilə lənət. Atalardan bir məsəl var, şər deməsən xeyir gəlməz, bizi sizdən ayrı salan, günə, aya, ilə ləhlət. Ardınca Qəbələ şəhər 5 saylı tam orta məktəbinin şagirdi Aylin Həmidovanın ifasında şəhid Ruslan İdrisova həsr olunmuş şeir nümunəsi təqdim edilib. Uca zilməyə qaldım, sən ürəklərdə
Sonra söz Əfqan Abdurrahmanov adına Qəbələ şəhər Üst Ayrı Tam Orta Məktəbinin çağırışa qədər ki, hazırlıq üzrə fən müəllimi Nizami Əliyarova verilib. O öz çıxışında şəhid Ruslan İdrisovun yüksək mənəvi və əxlaqi keyfiyyətlərindən bəhs edib. Ardınca Zarağan 2 sayılı Tam Orta Məktəbinin müəllimi Zinya Tahirli və Əfqan Abdurrahmanov adına Qəbələ şəhər 3 sayılı Tam Orta Məktəbinin Rus bölməsinin Ruslan İdrisov adına 3C sinifinin rəhbəri Sevinç Məmmədova çıxış ediblər. Onlar çıxış edərək bildiriblər ki, şəhid Ruslan İdrisovun adı ilə fəxr edirlər və onun xatirəsi ürəklərdə əbədi olaraq yaşayacaqdır. Sonda bütün tədbir iştirakçıları şəhidin dayısı Həmid Həmidovun yaşadığı ünvanda açılmış ehsan süfrəsinə dəvət ediliblər. Aydan Həmid qızı, Mehdi Abbasov, Sərraf Əfəndiyev, Qəbələ TV.